15 iyul 2016-cı ildə Türkiyədə baş verən hərbi çevrilişə cəhd zamanı olanlara şahidlik edən Türkiyə Universitetləri Məzunları İctimai Birliyinin sədri Tural Əfəndi təəssüratlarını danışır. Müsahibim həmin günlərdə meydanlara toplaşaraq dəstək nümayiş etdirənlərdən biri olduğu üçün özünü xoşbəxt hesab edir. Boğazçı Körpüsü, indi adı ilə 15 Təmuz Şəhidlər Körpüsündə orada da artıq ciddi bir atışma gedir və biz o atışmanın səslərini eşidirik. Yəni millət toplanıbdır, tankların qarşısını kəsib Anadolu hissəsinə, Avropa hissədən Anadolu hissəsinə keçişin qarşısını alıblar. Bir tərəfdə orada atışma gedir, digər tərəfdə Türk Telekomun əsas binası var, Acıbadəm deyilən bu bizim olduğumuz yer ikisinin ortasındadır. Oradan atışma səsləri gəlir, oraya o qiyamçı əskərlər daxil olmuşdular və polislərlə güvənlik gücləri ilə atışırdılar. Əslində ciddi bir zərbə oldu, dövlət strukturlarına ciddi bir zərbə oldu. Universitetlər olsun, dövlətin bütün qurumları olsun, içərisində yerləşmiş bir şəbəkə idi və o şəbəkəni təmizlədikcə yetişmiş insan tapmaqda dövlət çətinlik çəkirdi. Çünki gətirdiyi insanlara biraz güvən məsələsi olmalıdır. Ancaq türklərin bir atasözü var, incəldiyi yerdən qopsun. Yəni bu məsələ artıq olması bəlkə də bugünkü Türkiyənin yəni güclənməsinə vəsilə oldu. Təmizləndi çünki içəridən. Artıq təmizləndi, daha möhkəm, daha güclü bir Türkiyə ortaya çıxdı. Qeyd edək ki, Türkiyədə 2016-cı ildə baş verən hərbi çevrilişə cəhd 1962, 1963, 1969 və 1971-ci ildən sonra uğursuz olan 5-ci müdaxilə kimi tarixə keçdi.